Elə məsələlər var ki, onlar toxunulmazdır. Və onlar bir millətin tarixinin, bir millətin böyüklüyünün, bir millətin yaralı yerinin şartlarıdır. Biz ikinci dünya müharibəsi deyib keçə bilmərik. Çünki bizim orada neçə yüz min Azərbaycanlımız əsgər kimin vuruşub, şəhid olub. Buyurun. Elə bir ailə yoxdur ki, bu və digər şəkildə böyük vətən müharibəsində. Yəni, haqqımız var ona deməyə, bizim də müharibəmizdir. Çünki bizim özümüzün şəhidlərimiz olur. Və elə məsələlər və elə dəyərlər var ki, onlar müzakirə eləmək özü cinayətdir. Misal üçün, niyə Avropa ölkələrində belə deyək, erməni soyqırımını inkar eləyənlərə cinayət üçün qaldırılması ilə bağlı qanun layihələri qəbul olunur? Mənə elə gəlir ki, bizdə də 18-ci il mart hadisələrinə, şübhə ilə yanaşanlara qarşı cinayət işi qaldırılmalıdır. Və onda artıq Rauf mən biləcək ki, onların əleyhinə danışmaq olmaz. Məncə, belə sərtləşməyə ehtiyac var. Siyasi ritorikanın həm də nə istəyirsiniz deyin, demokratiyanın elə gözəlliyi orasındadır ki, siyasətçilər ritorika seçəndə qaydalara yox, onun seçicisinə ünvanlı, seçicinin istədiyi dildə və tərzdə danışa bilir. Bax, həm də gözəlliyi burasında demokrasiyanın. Çingiz bəy öz siyasi fəaliyyətində son parlament seçkilərində sosial texnologiyaları yaxşı bilmədiyi üçün, seçicisini yaxşı tanımadığı üçün bir çox hallarda uğurlu alınmadı seçki qabağı kampaniyası. Çünki arxain idi köhnə metodlara. Çünki Çingiz bəy 88-ci il meydan hərəkatından gəlsə də sonradan sivil bir siyasi müstəviyə keçdi. Amma Tural Abbaslı qısa müddətdə elə həmən sosial şəbəkələrin vasitəsindən, elə həmən ritorika ilə seçicisinin eşitmək istədiyi sözü deməklə böyük uğur qazandı. Hələ gec deyil, Çingiz bəy yenə özün siyasətini, siyasi fəaliyyətini, siyasi təbliğatını quracaq, yenə fərqli bir şey eləyəcək. Şöhrət bəy mənim sözümü təsdiqləyər. Tarixdə belə bir hal olmuşdu. Amerikada Nixon və Kennedy debata çıxanda gözlənilməz şəkildə Kennedy önə çıxdı. Çünki televiziyada onun surətini görənlər sülh və əminamanlıq gördülər onun üzündə. Amma o deməkdir ki, Nixon geri dönmədi, yolundan dönmədi, növbəti seçkilərdə uddu, amma o da gəldi, Walter Gate ilə bitdi. İndi mən istəməzdim Çingiz bəyə də o proqnozu verək ki, seçilərindən sonra belə olacaq, amma hər halda bu yolundan dönməyəcək və artıq siyasi texnologiyaları öyrənəcək. Ona görə də siyasi ritorika birbaşa çox haqlı deyildi burada söz. Onu dinləyənin, onu qəbul eləyənin üslubunda hazırlanır və bu qədər. Biz necə isə siyasətçimiz də bizdəndir və bu cürdür. Nəyi danışırıqsa, özümüz nəyi danışırıqsa, biz siyasətçimiz də o cür danışırıq. Sadəcə bir məsələ var, bir çox hallarda söyüşü, təhqirə çox da ciddiyə almaq lazım da deyil. Çünki bu da bir ifadə formasıdır və hər kəsin intellekti çatmaz ki, öz qəzəbini Çingiz müəllim kimi içində boğub, müxtəlif, maraqlı, budaqlı cümlələrdən istifadə edib başqa cür ifadə edə bilsin, hər kəsin onun intellekti çatmaz, bəzən də kəskin deyilir. Bunun özünü də bir çox hallarda elə insanlar var ki, söyüşü feil kimi qəbul edirlər, tərzi hərəkət kimi qəbul edirlər. Bunu sadəcə bir deyilmiş söz kimi də qəbul edib keçmək olar. Amma bütün hallarda sosial şəbəkənin də, siyasi fəaliyyətinin də sağlamlaşmasına bir dövr və vaxt lazımdır və məncə biz o dövrü artıq keçirik, nisbətən dəyişmişik.